Harada bilmiyorum. Özümü dərk edən vaxtlar mənim valideynlərim də zibilləri öz bağımızda yandırırlar. Bir gün qonşumuz və hardasa qohumlarımızın balaca uşaqları bizdə idilər və oynamaq üçün ərazi axtarırdılar. Mən də onları bu tərəf, yəni gördüyünüz əraziyə, bu zibilli territoriyaya yönləndirmək istədim. Onlar buraya, çünki biz də uşaqlıqda burada ikələnmişik, belə deyim, burada böyümüşük, burada oynamışıq, ancaq bizə zibil çox da təsir eləmirdi. Ancaq onlar getdilər və hardasa 5 dəqiqədən sonra geri qayıtdılar ki, biz o zibillikdə oynaya bilmərik ki, bu zibillik, bu zibilin bu ərazilərə atılması bizim tək uşaqlar üçün yox, bizim üçün də böyük bir problemdir. Həm də zibilin qoxusuna görə insanlar yay aylarında belə pəncərələrini aça bilmirlər. Hardasa ilk qutular qoyulmuş olardı 10 ilə yaxın bir müddət. Sadaqlı kəndi Gürcistanın ən böyük kəndidir və bu kənddə təxminən 24 min əhali yaşayır. Lakin bu 24 min əhaliyə görə olduqca az zibil qutuları var. İki dənə zibil qutusu olubdur keçəni. Onu da kəndin gələcəyinə qoyublar. İnsanların da bir çoxunun maşını olmadığında məcbur qalırlar ki, yaxınlıqda olan zibil təpələrini açsınlar zibillərini. Lap əvvəllər belə qeyri-hökumət təşkilatlarına qoşulan proyektlərdən gəlirdilər. Orada harasa 10 qutu zad fərqli-fərqli yerlərə, sonra da nətər oldu, belə proyektlər zadlar çoxalmağa başladı deyə nətər belə yer, idarə etmə orqanları şey eləməyə təsirləndilər ona, ona görə də qutun sayılarını artırdılar. Nə bilim? Əvvəllər nə görə gətirmirdilər ki, Xuldərənin yolları pisçində idi və zibil maşını gəlib zibil konteynerlərinə apara bilmirdilər. Ancaq indi ümid edirəm ki, gətirirlər, çünki artıq yolları ucaltdılar. Ətraf mühitlə, zibilliklə bağlı onu deyirlər ki, çoxu zibil qutuları əlavə edirik. Bizə dedikləri o olur, əlavə də eləyirlər, dedikləri sayda yox, birincisi, ikincisi də lazım olan ərazilərə yox, sadəcə gözə girən ərazilərdir. Məsələn, jurnalistika işləyəndə, orada radio marnevdə jurnalistika işləyəndə xəbərlərə yazın, daha çox insan görsün deyə. Ən çox çətinliyi onu çəkirəm ki, məsələn, insanlara istəyirəm insanlardan intervyu götürəm, burada yaşayanlardan. Onların özü daha aydın şəkildə başa salar ki, nəyə görə atırlar, nə problemlər yaranır. Ancaq kamera görəndə heç bir kameraya baxmır, hamısı deyir ki, yox, mən qorxuram, köməklənirəm. Ancaq bu problemi həll eləməyin bəzi yolları var. Məsələn, biz bir neçə proyektlər yazdıq, proyektlərə qoşulduq. İlk proyektimizdə yazarkən onunla qalib olduq və qalib olduqdan sonra kəndimizin deputatına idarə etmə orqanına müraciət elədik və o da kəndimizə bir neçə qutu əlavə elədi. Mənfiliklər o oldu ki, biz bu zibil haqlı proyekt yaradarkən kəndimizin xalqı ilə çox ünsiyyətdə keçməli olduq. Amma bizə mənfi fikirlər söyləyən daha çox oldu. Necə, məsələn, siz bizim kəndimizin aybını üzə vurmamalısınız, siz niyə mediyaya çıxardırsınız bizim kəndin aybını? Elə məsələn, ən çox eşitdiyim söz nə oldu bilirsən? Məsələn, kiməsə deyirəm, buraya tökmə zibilini deyirəm, yox məsələn. Qarif deyib, bizə mənə əmmi tökən, niyə mənə deyirsən? Onun özü ən böyük ümitsizlikdir, elə dəfələrlə mənim də ümidim qırılıbdır. Elə problemi həll eləmək yolunda.
Deyirlər ki, bir tək bizlə olan bir şey deyil, gərək bütün kənd ayağa qalxır. Hər kəs bir-birini gözləyir, ancaq heç kim məqsədə doğru getmir. Mən gözləyirlər. Ümid edirlər, amma ümumiyyəsən narazı olmaqdan qorxurlar. Mənə deyirlər ki, bizim evin yaxınlığına da gətir, qoy.